Benim 70 yaşım var. Fezayla Kamalıye kimdi? Adil Abbasov kimdi? Kanalımıza müracaat eden Gölgeöl rayon sakini Nizami Necafov bildirir ki, 2019-cu ilin dekabrında Bərdə rayon sakini İlham Məmmədov adlı şəxs onu aldadaraq 66 min manat pulunu dələduzluq yolu ilə mənimsəyib. Əlavə edir ki, 3 ay sonra qaytaracağını bildirsə də, artıq 2 ildir ki, ona heç nə qaytarılmayıb. Məsələ ilə bağlı bir çox qurumlara və polis şöbələrinə müraciət edən vətəndaş səylərinin nəticəsiz olduğunu bildirir. Qeyd edir ki, İlham Məmmədov heç nədən qorxmadığını və deputat Fəzail Ağamalının yaxın qohumu olduğunu deyir. Şikayətçi hətta Fəzail Ağamalının ona zəng edərək məsələnin həll olunacağını və ona dəyən ziyanın ödəniləcəyini bildirsə də, hələ də heç bir nəticə yoxdur. O, kanalımız vasitəsilə oğlunun qazi olduğunu qeyd edərək, ölkə başçısı İlham Əliyev və baş prokuror Kamran Əliyevə müraciət edir və bu məsələnin diqqətə alınmasını, ona dəyən ziyanın ödənilməsi üçün yardım olunmasını xahiş edir. Bərdə rayonunun sakini Məmmədov İlham Zahidoğlundan. Şikayətimiz 66 min pulumu məni aldadaraq dələduzluq yolu ilə aldı qaytarmaq şərti ilə. O deyil, mal götürəcəm, 3 ay müddətinə mal götürəcəm, gəlir sahada hürmət eləyəcəm. Həmin şəxsə dekabrin, 2019-un dekabrin 20-sində bank vasitəsi ilə göndərmişəm. 3 ay müddətinə mal söz verdi ki, qaytaracağım. Gəlib bu müddətə qədər Azərbaycanın o yeri qalmayıb. Respublika prokuroruna, Daxil İşlər Nazirinə, Nəsim rayonunun polis idarəsinə, prokuraturasına dəfələrlə getmişəm. Bu boyda da bu ərzələrin hamısı gəlib, ancaq onu heç çağırıb bir kəlmə izahat almırlar. Prezidentə şikayət məktubunu göndərmişəm və ondan çoxlu xahiş edirəm ki, mənə köməklik eləsin. Mənim oğlum Qarabağ əhlidir. Vətən uğrunda əziyyət çəkir. Çox xahiş edirəm ki, bu quldurdan, dələduzdan, dayısı deputat olan Fəzail Ağamalıyevin arxasında onu durmağına görə bu heç kimi də vecini almır, heç polisin çağırışına gəlmir. Dəfələrlə mən polisə müraciət eləmişəm, polis deyir, bizim gücümüz ona çatmır. Nəsim rayonunun polisi deyir ki, mənim gücüm ona çatmır. Adil Abbasovun, Fəzail Ağamalıyevin ən yaxın qohumlarıdır. Fəzail Ağamalıyevin də başı oğludur. Hamısına yazmışam, hələ ki, heç kim də baxmayıb. Heç çağırıq vərəqəsində çağırıb onunla danışıq da izahat da ala bilmirlər. Fevral ayında bu işi mən başlayıb şikayət edən vaxtıma zəng elədi ki, o afyorun biridir, biraz göz, sənin pulunu hesabını dəyəcəm çatdırsın. Təxminən fevral, mart aylar olardı. Zəng elədi, dedi ki, nə rahat olma, deyəcəm pulunu çatdırsın. Bəli, bəli, heç nə çatmayıb, bu günə qədər də mən nə rahatam. Bildirirəm ki, bu məktubların hamısı Respublika Baş Prokurorundan gəlib, Daxil İşlər Nazirindən gəlib, Milli Məclisdən gəlib. Ondan sonra lazım olan orqan işçilərə çoxlu müraciət eləmişəm. Bu boyda məktubdan cavab gəlib, amma hal-hazırda hələ mənim şikayətimə bir kəlmə olsun cavab verilməyib. İlham Məmmədov Zahid oğlunu da heç dindirən də yoxdur, öz gəzməyində, öz istirahətindədir. Mən də ufak keçirmişəm bu sənədlərin üstündə, həkimdə şahadım, subutum var. Xahiş edirəm, Azərbaycan vətəndaşıyam, mənə köməklik eləyin, mənim bu çətin vəziyyətdən qutarım. Mənim 70-ə yaxalayıram, yazıram, mən öləndən sonra bu şikayəti kim eləyəcək, kim subut eləyəcək, belə də haqsızlıq mı olar? Onu Nəsimi rayonunun polisi müstəntiq Kənan müəllim dedi. Dedi ki, biz ondan başarmaraq, heç o nümrəyə mən zəng eləməyəm, mənim səlahiyyətim də çatmır. O nümrəni mən göstərdim ona, deyim, bu nümrə dəftərimdə var idi. Göstərdim, deyim, bu nümrədir, dedi, biz ona zəng eləyəmərək, dedi. 211-11 belə nümrələr idi, mən bəlkə edən nümrədir, dedi. Biz bu adam haradasa işləyir, biz qorxuraq, bu adama biz göstəriş verə bilmərik. Baş prokurorun 4-ü oktyabrda qəbuluna getdim, məni dejurnu çəri buraxmadı, mənlə telefon danışıq əlaqəsi yaratdı, orada dedilər ki, Fuzuli müəllim var, dedi, sənin şikayətinə baxacaq, nə rahat olma, pulum çatacaq. Ancaq hələ ki, bir manat da olsun, geri qayıtmayın mənim pulum. Mən cənab prezidentimizdən, yenə də baş prokurorumuzdan xahiş edirəm ki, cənab prezident bu işi, mənə bu iş haqqında köməklik eləsin.
ağır vəziyyətdə yaşayan kasıb adamam. Ailə üzvüm var 12 nəfər. Mən burdan səslənirəm cənab İlham Əliyevə, baş prokuror, baş prokurora, daxili işlər nazirinə. Xahiş edirəm, Fəzail Ağamalıyevin qohumu Məmmədov İlham Zahidoğlu mənim pulumu zəbt edib, mənim pulumu vermir. Xahiş edirəm, mənim 66 min manat pulumu dələduzluq yolu ilə aldığı pulu geri qayıtmasına kömək edin və o deputatların öz cəzasını çəkməyə məcbur edin ki, ikinci dəfə də başqa kasıbların başına belə zülüm oyun açıb, pulunu, varını zəbt edib yeməsin. Mən xahiş edirəm yenə cənab prezidentimizdən bu vətəndaş Azərbaycanın nüfuzunu ləkələyir, səhvə yol verir, qanunumuzu tapdalayır. Dələduzluq elə bir ölkədir, terror kimi bir şeydir bu. Terrordan pisdir. Bu mənim şikayətimə 5-6 yer verib, Gəncə baxıb, Nizami rayonu, Göygəl rayonuna göndəriblər, Nəsimi baxıb. Əgər bu bir yerdə bu hadisə olubsa, mən başlap buram, hər yerə göndəriblər, hələ heç kim o ilhamı çağırıb dindirə bilmir. Bu kimdir? Bunun arxasında duranlar kimlərdir? Xahiş edirəm bu adam üzə çıxsın, Azərbaycanın qanunlarını ləkələməsin, tapdalamasın. Cənab prezident, çox xahiş edirəm, mənə kömək edin. Mən onu bildirirəm ki, bu Məmmədov İlham Zahid oğlu mənim oğlumla dostuydu. Bu pulu verən zaman o bizə anlattı ki, 3 ay müddətinə ay bu körə haqqı pulumu verəcək, artıqlamasıyla da hörmətini eləyəcək. Ondan sonra da belə mübarizə yaranından heç telefona da cavab vermir. Özümü də geri gələndə deyir, mən saymıram səni, get harada deyirsən şikayət elə. Get lan prezidentin yanına, prokurorlu harada gedirsən get, mən ölənə qədər hesab bir qəp pul verməyəcəm. Xahiş edirəm, mənə köməklik edin, çox xahiş. Deyirəm. Bu boyda sənət gəlib, bir adam onu dindirib danışdırmır. Bu hansı devlətdir, belə şey ola bilər, belə haqsızlıq. Valla mən utanıram, cənab prezidentimizin qeyriyyətinə, baş prokurorumuzun qeyriyyətinə hamısına minnətdaram. Ancaq mənim vətəndaş kim var, mənim bu zoluma 70 yaşım var, mən yazıram. Yoldaşım ağır xəstə dərmanla durur, mən verəm, yiyibən öləndən sonra heç bunu, indi mən subuta yetirəm, verəm sağkən. Sonra kim subuta yetirəm? Bu Azərbaycan devləti yer kürəsində sayılan devletlerden biridir. Ancaq gəl ki bir pis mənadan çıxmasın. Paşinyan kimi şeydi bu adam. Erməni Paşinyan kimi şeydi. Öz içimizdən tüm xalqı zədəliyir, qanunumuzu zədəliyir, vətəndaşı zədəliyir. Belə haqsızlıq olmaz. Mənim 70 yaşım var. Daim Azərbaycanın qanunlarına hörmətim olub. Çox istəmişəm onda, halbuki indi bu vəziyyətdə mən özüm-özümə nifrət eləyirəm. Fəzail Ağamalıyev kimdir? O biri Adil Abbasov kimdir? Adil Abbasov xalqın kasımın təhlilini həll eləməlidir. Burada alverişinə baxırlar. Onun arxasında durur, deyir qorumasın. Al, gəti maa da verir, ona da verir. Fəzail Ağamalıyev özüma zəng elədi ki, nə rahat olma, pulum çatacaq. Sən demək orada nəsə bölüşdürürlərmiş. Və belə şey olar, belə haqsızlıq olar.